İndi Kəlbəcər rayonunu boşaldan işğalçılar bütün evləri, binaları, məktəbləri dağıdırlar, sökürlər, vəhşiliyini göstərirlər, öz vəhşiliyini göstərirlər. Bütün beynəlxalq aparıcı media qurumları bunu lentə alır və yayır dünyaya, biabır edir onlar. Onlar özləri özlərini biabır edirlər. Qorxaqcasına qaçıblar bizim qabağımızdan. Bizim qabağımızda duruş gətirə bilmədilər. Özlərini yenilməz ordu adlandıran, döyüşkən xalq adlandıran. Bəs nə oldu sizin döyüşkən ordunuz? Hardadır bu? Pərən-pərən oldu. Vurduq, dağıtdıq, məhv etdik. Yoxdur Ermənistan ordusu. Biz məhv eləmişik. Və bizim döyüş meydanındakı qələbəmiz, siyasi qələbəmizi də şərtləndirdi. Ağdam rayonu bizə bir güllə atmadan, bir nəfər də şəhid vermədən qayıdır. Bu böyük siyasi uğurumuzdur. Amma əgər hərbi qələbə olmasaydı, bu da mümkün olmazdır. Ağdamlılar 1-ci Qarabağ müharibəsində qəhrəmancasına vuruşmuşlar. Çoxlu şəhidlər vermişlər. 2-ci Qarabağ müharibəsində, vətən müharibəsində də cəsarətlə vuruşmuşlar, şəhidlər vermişlər. Mən fürsətdən istifadə edərək bu qələbəni bizə bəxş edən bütün şəhidlərimizi yad etmək istəyirəm. Allah onlara rəhmət eləsin. Allah onların yaxınlarına səbr versin. Onların yaxınlarına, valideynlərinə bir də müraciət edərək onlara öz təşəkkürümü bildirirəm ki, belə gözəl, igid övladlar yetişdiriblər dövlətimiz üçün, xalqımız üçün. Yaralı əskər zabitlərimizə tezliklə normal həyata qayıtmağı arzu edirəm. Allah onlara şəfə versin. Onların reabilitasiyası ilə bağlı artıq tədbirlər planı hazırlanır, müvafiq göstərişlər verilib, onlar daim diqqət mərkəzində olacaqlar. Beləliklə, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi artıq arxada qalır və bunu beynəlxalq ekspertlər də qeyd edir. Azərbaycan döyüş meydanında parlaq qələbə qazanaraq siyasi meydanda da istədiyinə nail ola bilmişdir.